Başla. Və gəldi çatdıq kulminasiya nöqtəsinə ki, burada artıq klubumuzun üzvləri öz fikirlərini söyləyirlər. Yadınızdadır, ötən həftə Azərbaycan yığması Rusiya yığmasına uduzdu. Düzdür, bəziləri hesab edirlər ki, Azərbaycan futbolçuları əla oynadı. Bəziləri hesab edirlər ki, elə bil əvvəlcədən bizdə var da oyun danışılmışdı. Bilmirəm, necə danışmaq olaraq bu oyunu. Və hər halda biz bir də gəlsin Meyxana klubu olaraq xahiş edirəm ki, gəlin danışaq ki, Azərbaycan futbolunun inkişafına. Hər halda mən biləm ki, ağa da Kərim də futbolun azarkeşləridir. Oxda hər şey su içir. Hə, düzdür, su aydınlıqdır. Və Elşən də kifayət qədər futbolun bilicisidir. Bax, Azərbaycan futboluna nə çatışmır bizdə ki, irəli getsin. Və qafiyəmiz də belədir ki, neynəyək futbol da qabağa getsin, məqlubiyyət bizdən uzağa getsin. Bəh-bəh. Mehman. Azərbaycan futboluna. Aynı stadiondan birbaşa yayımda. Neynəyək futbol da qabağa getsin. Futbolu neynəyək qabağa getsin, məqlubiyyət bizdən uzağa getsin. Futbolu neynəyək qabağa getsin, məqlubiyyət bizdən uzağa getsin. Məqlubiyyət bizdən uzağa getsin, futbolu neynəyək qabağa getsin. Buyur, buyur, ava. Köçünü dökün bu yerdə kim yanaqdan. Keçir dögüm bu cür çempiyonatlar. Gəlib destek olsun bizə buradlar. Ol vursular, qışqırsular fənatlar. Sədası buradan Qarabağa geçsin. Sədası buradan Qarabağa geçsin. Futbolu neyniyə qabağa geçsin. Futbolu neyniyə ayağa necə düşmüsən səs sorağa get. Maraqlar bu qatmamışam marağa get. Hücum siya deyirsən ki qabağa get. Top gərək ki düşsün ayağa geçsin. Top gərək ki deysin ayağa geçsin. Futbolu neyniyə qabağa geçsin. Məni gözdə ginən bir iki saniyə. Məni gözdə ginən bir iki saniyə. Dört dənə də vırmışdı Germaniya. Gərək biraz gücdənsin müdafiə. Kamran nə qərdə sola sağa geçsin. Kamran nə qərdə sola sağa geçsin. Azərbaycan futbolunun adı dildə, qələbələrdir, arzudur bu könüldə. Məxçimiz ki, 1 milyon alır ildə, olmaz biraz ondan sadağa gelsin. Olmaz biraz ondan sadağa gelsin. Futbolu neyniyə qabağa gelsin. Futbolu neyniyə qabağa gelsin. Hürmətimiz olub həmişə idmana, legionerlər gəlib Azərbaycana. Özümüzinkilər qalıbdır bir yana, gərək onlara qoyay qadağa geçsin. Gərək onlara qoyay qadağa geçsin. Futbolumuz nədir qabağa geçsin. Futbolu neyniyə qabağa geçsin. Yaxşı oynayın desinlər kişi budur. Əzəldən zəmanənin gərdişi budur. Həci bizim futbolçuların işi budur. Bir sigaret qoyub damağa geçsin. Bir sigaret qoyub damağa geçsin. Neyniyə futbolumuz qabağa geçsin. Neyniyə gün biz belə iftixari. Bir-birini tutmuyə gün yuxarı. Biz özümüzü tutmuyə gün yuxarı. Top düşəndə elə vurasan udarı. Ya qapıya geçsin, ya qırağa geçsin. Ya qapıya geçsin, ya qırağa geçsin. Futbolu neyniyə qabağa geçsin. Özünü bu futboldan askinən. Sən qələbə salıb qanadlanıb uskinən. Sən var atarsan biraz az qaskinən. Yüreğin istəyirsən ayağa geçsin. Yüreğin istəyirsən ayağa geçsin. Elşən sənə əl yağı vahid dölül. Elşən sənə əl yağı vahid dölül. Bu söz məncə heç kimə şahid dögül. Bunlar mənim bu sözmə şahid dögül. Həmən sözədə hamısına aid dögül. O söz onu eləyən qoçağa geçsin. O söz onu eləyən qoçağa geçsin. Azarkeş, azarkeşlər neynəsin? Futbolçu gərək qazan kimi qaynasın. Bizimkilər də Messi kimi oynasın. Azarkeş də düşüb marağa geçsin. Azarkeş də düşüb marağa geçsin. Neyniyə?
Futbolu neyniyə qabağa geçsin, futbolu neyniyə qabağa geçsin. İnanma ki oyunçular diyansın, gərək yatanlar abalam oyansın. Nefti bir iki günə qələbə qazansın, baleşiklər hamısı sorağa geçsin, baleşiklər hamısı sorağa geçsin. Futbolu neyniyə qabağa geçsin, futbolu neyniyə qabağa geçsin. Diyan görək pozulmayıb yaddaşım, diyan hələ pozulmayıb yaddaşım. Mənə qulaq askinən əziz sirdaşım, əsil futbolçu odur ki qardaşım, əsil futbolist odur ki qardaşım. Ayaq topa yox, top ayağa geçsin, ayaq topa yox, top ayağa geçsin. Futbol özünə yaxşı azar keş deyib, on deyəndə cavab beş deyib. Oktay özünə yaxşı azar keş deyib, on deyəndə cavabını beş deyib. Futbol uşaqlıqdan canla iş deyib, butçu alın durub bu dağa geçsin, butçu alın durub bu dağa geçsin. Neyniyək futbolumuz qabağa geçsin. Futbol həmşə olub bizim cahanda, futbol həmşə olub bizim zamanda. Mən bilirəm vardı bizim cahanda, arzum budur uçsun bizim komanda. Azarkeşlər keyfə damağa geçsin, azarkeşlər keyfə damağa geçsin. Futbolu neyniyə qabağa geçsin, futbolu neyniyə qabağa geçsin. Oyunçular gökçək oynadı, bəzi oyunçular gökçək oynadı, bəzi suna tutdu gürmək oynadı. Portugal ilə Kamranımız tək oynadı, Portugal ilə Kamran tək oynadı. Oyun gələ 62 dağa geçsin, gələ oyun 62 dağa geçsin. Futbolumuz nədir qabağa geçsin, futbolumuz nədir qabağa geçsin. Sən yola qurban olum, tutma məni bir qola. Gedmək istəsə bu əgər futbola, saxlasın Messi ilə əlağa geçsin, saxlasın Messi ilə əlağa geçsin. Neyniyək futbolumuz qabağa geçsin, neyniyək futbolumuz qabağa geçsin. Neftçi də oynayacaq Rubinlə. Nə deyirik ki, hər halda ümid edirəm ki FIFA və UEFA nümayəndələr bizə qulaq asılır. Kərim çox əli. 62 dəqiqə. Razı olar, bir kəlmə sözüm var. Mən bütün Azərbaycanın milli komandamızın oyunçularından xahiş edərdim ki, meydançada Kamran kimi hələsi bir yarım saat əzimkarlıq göstərsin. Bəli, bəli, bəli. Kamran burada alqışlayıram. Təşəkkür edirəm və sağ olunlaşırıq inşallah gələn həftə yenidən də gəlsin deyək. Gecəniz xeyrə qalsın.